nümayişi Azercell təqdim edir. Hakim start fikrini səsləndirdi. Avro 2012'nin seçmə mərhələsi çərçivəsində Azərbaycan Milli Komandası Tofiq Bəhramov adına Respublika stadionunda Türkiyə yığmasını qəbul edib. Qarşılaşma 1-0 hesabı ilə millimizin xeyrinə başa çatıb. Rəqib qapısından topu oyunun 38-ci dəqiqəsində millimizin kapitanı Rəşad Sadıqov keçirib. Çox gözəl bir milli komandamızın gözəl üçünü yayınlar. Qapıya doğru zərbə vurmaq lazımdır. Ancaq sonunda Türkiyə komandasının futbolçuları topu uzaqlaşdırırlar. Ehtiyatda qalacağı söylənilirdi. Nədənsə BC Fox bu futbolçuya əsas heyətə şans verdi. Tuncay'ın ötürməsi bu vəziyyətdə hər şey milli komandamız üçün yaxşı qutardı. Çox təhlükəli bir hücum alına bilərdi. Mahir Şükürov. Çox gözəl ötürmə. Oradakılar vəziyyətdə qapıya doğru zərbə vurmaq lazımdır və son anda Volkan Demirel. Volkan Demirel bu vəziyyətdə topu qapına keçməsinə imkan vermədi. Tuncay onun qarşısını yenə də müdafiəçilərimiz aldılar. Tuncay'dan çox ehtiyatlı ehtiyatlanmaq lazımdır. İlk dəqiqələrdən də çox yaxşı təsir başladı. Yenidən Tuncay topladı. Hamid. Kapıya doğru zərbə və Dilek. Dilek qola mani oldu. Yenidən zərbə və Kamran Ağayev. Bizim milli komandamızın istər futbolçuları, istərsə baş məşqçisi oyun öncəsi mətbuat konferansında da bildirdilər ki, onlar bu iki görüşdə qələbə əzmirlə meydan çıxacaq. Kamran Ağayev. Əmrə Bələzoğlu. Bu dəqiqələrdə Əmrənin daha çox məhz dayaq yarım qafəçi mövqeyində mübarizə apardığı açıq-açıq hiss olunur. Oyundan kənar vəziyyət yoxdur. Kamran Ağayev! Kamran Ağayev! Dəfələrlə belə vəziyyətlərdə təhlükəli vəziyyətlər yaratmışıq. Yerinə yetirildi. Zərbə və top qapıdan keçir! Azərbaycan futbolçuları hesabı açırlar! Azərbaycan futbolçuları hesabı açırlar! Və milli komandamız 1-0 hesabı ilə öndədir. Fərd Quliyev. Bir qədər ləng, daha tez davransa bu futbolçu. Yuqarıdan Adrovun qapıya doğru zərbəsi Volkan. Çox gözəl hərəkət Emir Allahverdi deyəcəm. Emir Allahverdi ilə doğru çox gözəl ötürmə verdi. Milli komandamızın təhlükəli hücumu reallaşa bilər. Mahir Şükürov. Mahir Şükürov ötürməsi qapıya doğru zərbə. Və Volkan Demirel. Hamı həyəcanlıdır. Qapıya doğru zərbə Kamran Ağayev. Mahir Şükürov. Yuqarıdan Adrov. Bu iki oyunun ən yaxşılarındandır. Çox gözəl ötürmə Vüqar Nadirovda. Ruslan Abuşov. Qapıya doğru zərbə Volkan. İki zərbəni vurmaq lazımdır. Zərbə. Artıq gol çıxdırmağa hamımızda hazırlaşırdı. Rauf Əliyev daxil olub. Düz deyilə ki, onun hər hansı bir gol vəziyyəti ilə yadda qaldığını müşahidə etməmiş. Ancaq əlbəttə ki, Raufun özünə də ötürmə verməyin vacibliyini qeyd etməliyik. Kamran Ağayev. Top kapıdan keçmir. Tüm diqqətlər hakimədir. Sonuncu cümudur Türkiyə komandasının. Və budur. Oyun başa çatacaq. Oyun başa çatacaq artıq. Və oyun başa çatdı. Oyun başa çatdı. Azərbaycan milli komandası Türkiyəni 1-0 hesabı ilə məğlub edir hörmətli tamaşaçılar. İki səfər oyunu keçirmişdik və bu Bakıda keçirdiyimiz ilk qarşılaşma olduğundan qələbə qazanmaq istəyirdik. Bunu bacardığımız üçün çox şadam. Bir neçə gün əvvəl Avstriya yığmasına məğlub olmağımıza baxmayaraq, komandamız toparlanmağı bacardı və lazımi nəticəni əldə etdik. Bir neçə günlük hazırlığın bəhrəsini bu oyunda gördük. Bugün stadionda möhtəşəm azarkeş dəstəyi var idi. Qələbəmizi AFFA prezidenti Rövnəq Abdullayevə və azarkeşlərimizə həsr edirəm. Komandamızda hər hansı futbolçunu fərqləndirməyimi istəsəniz, birmənalı şəkildə kapitanımız Rəşad Sadıqovun adını çəkərdim. O bu gün əsl kapitan kimi komandanın arxasınca aparmağı bacardı. Türkiyə futboluna çox yaxşı bələdəm. Onların güclü komandası var. Belə rəqib üzərində qələbə böyük uğurdur. Oyundan əvvəl futbolçularımıza standart vəziyyətlərdə çox sayıq olmağı dəfələrlə tapşırmışdıq. Amma diqqətsiz davrandılar. Qol buraxdığımız epizodda rəqibin 3 futbolçusunun topun üzərindən tullanmasına mane olmadılar. Birinci hissədə yaratdığımız qol vəziyyətlərinin heç olmasa birindən istifadə edə bilsəydik, bəlkə də nəticə başqa cür olardı. Əlbəttə, ardıcıl 2 oyunda məğlub olmaq mənə və komandamızın bütün üzvlərini məyus edir. Kariyerə mərzində cüt oyunlarda 2 dəfə məğlub olmağımı xatırlaya bilmirəm. Azərbaycan millisi bizə qarşı oynadığı kimi çıxış etsə, istənilən komandadan xalala bilər. Elə mənim istəyim də budur ki, Azərbaycan millisi digər rəqiblərimizi də büdrətməyə bacarsın. Oyun başa çatdıqdan sonra azarkeşlər millimizin Türkiyə yığması üzərində qələbəsini paytaxt başının küçələrində böyük coşqu ilə qeyd ediblər.